əzbər qalmaq istəyirəm kiminsə yadında. Bəyənilmək, sevilmək istəyirəm, istəyirəm dəlicəsinə. Mən özümü ideologiyanın dişindən, caynağından qoruya bilmişəm. Bir də ideologiyanın pəncəsində qanı tökülə-tökülə yazılan şeirlərdən. Şair öz yaradıcılığını bu misralarla dəyərləndirirdi. Həqiqətən də Vaqif Səmədoğlunun həyatına, yaradıcılığına nəzər saldıqda aydın olur ki, o çox şeylərdən imtina edib. Çox şeylərdən küsüb, qaçıb, bəzən isə yaxına belə buraxmayıb. Bütün ömrünü poeziyasının saflığına, bütövlüyünə həsr edib. Bəlkə də elə bu səbəbdəndir ki, onun şeirləri insana ilahi söhbət təsiri bağışlayır və bu söhbət məzmun etibarilə tənhadır. Şeirlərini həmişə həsrətlə gözləyən, sevə-sevə oxuyan oxucularını Vaqif Səmədoğlunun 85 ili yubileyi gecəsində bir yerə toplayan da onun poeziyası, dramaturgiyası oldu. Poeziya sevərlər üçün, Vaqif Səmədoğlu sənətinin vurğunları üçün bu xüsusi bir hadisədir. Ona görə ki, Vaqif Səmədoğlunun Azərbaycan ədəbiyyatında, Azərbaycan mədəniyyətində çox özəl bir yeri var. Onun şeirləri, onun dramaturgiyası, onun Azərbaycan və Azərbaycan kinosu və Azərbaycan teatrının inkişafı üçün gördüyü böyük işlər əlbəttə ki, zamanla yada salınmalı, zamanla tamaşaçılara yenidən, yeni gözlə, yeni baxışla təqdim olunmalıdır. Bədii gecədə şairin sözlərinə yazılan musiqilər, mahnılar, həmçinin Vaqif Səmədoğlunun şəxsi arxivindən götürülən nadir kadrlar, şairin məşqlərdə, film çəkilişlərində iştirakını etiva edən fraqmentlər təqdim olundu. Vaqif müəllimi xatırlayırıq. Mən çox xoşbaxt adamam ki, mən onu 30 il tanımışam. Deyə bilərəm ki, dost olmuşuq, bir yerdə işləmişik. Xüsusi ilə də Vaqif müəllim, onun yumoru, onun satirası bugün mən elə istəyirəm, bundan da danışım. Və mən xoşbaxtım ki, bax, belə gecələr keçirilir, biz onu xatırlayırıq. Ona görə ki, o da oradan da belə insandır ki, onu xatırlamaq lazımdır və belə insandır ki, onu biz həmişə bizim qəlbimizdə olacaq. Tədbirdə ədibin poeziya, teatr və dramaturgiya sahəsində də ciddi fəaliyyəti xüsusi vurğulandı. Eyni zamanda Vaqif Səmədoğlunun müstəqillik, azadlıq ideyalarını hələ 60-70-ci illərdə öz poeziyasının dili ilə əks etdirməsi tamaşaçıların diqqətinə çatdırıldı. Vaqif Səmədoğlu Azərbaycan sərbəst şeirinin reformatorlarından biridir və mən əminəm ki, Azərbaycan sərbəst şeiri oxunduqca, Azərbaycan dili durduqca, Vaqif Səmədoğlunun şeirləri, poemaları oxunacaq, həmişə maraqla qarşılanacaq və bugün müstəqil Azərbaycanın var oluşu, ayaq üstə durması eyni zamanda mən cəsarət edib deyərdim ki, Vaqif Səmədoğlu poeziyasında qələbəsi. Ədəbi bədii gecə şairin dostlarının onun haqqında danışdıqları xatirələr səsləndirilən şeirlərlə davam etdi. Atanın şair Fəhmi ilə dediyi bu sözlər o zaman bir arzu kimi səslənsələr. Müsalə Məmmədzadə, Nemət Məmmədov, Sevgi Əlizadə, Mədəniyyət Xəbərləri.